Salam göndərirəm duamla sizə. Yaxın, uzaqlarım, sabahın xeyir. Həyat gözəlliyi dolsun könlünüzə, ey əziz dostlarım, sabahın xeyir. Sabahın mehindən alarlar qida. Vaxtın fürsətini verməyən bada. Yaşama kədəsin gətirən dada. Bacı qardaşlarım, sabahın xeyir. Ey salam verənlər, salam alanlar. Əhval ruhiyyəsi gözəl olanlar. Allah qarşısında boyun buranlar, dərd bir sirdaşlarım, sabahın xeyir. Sübh çağı evində çırağı yanan, sübh çağı evində çırağı yanan, ayrılıb sevinclə namazın qılan, Allah dərgahına əlin uzadan sevinç başlarım, sabahın xeyir. Ay hacı, ay hacı, dostlara olsun diqqətin, işlərin heç zaman olmasın çətin, Allahın yanında olsun hörmətin, haqq bir yoldaşların, sabahın xeyir, sabahın xeyir.